بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، حمدا كثيرا طيبا مباركا فيه. اللهم سبحانك لا علم لنا إلا ما علمتنا، إنك أنت العليم الحكيم. اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين. أما بعد، السلام عليكم ورحمة الله وبركاته. Yenə alhamdulillah dərslərimiz davam edir və bu gün inşallah necə qeyd etdiyim kimi sələflərin kəlam elmindən çəkindirmələri haqqında sözlərini qeyd edəcəm. Sələflərin kəlam elmindən çəkindirmələri haqqında. Sələflər, Əhlüsünnə və Cəmaə bu elmdən kəlam əhli, kəlam elmindən olduqca şiddətli dərəcədə təhzir ediblər. Çünki həqiqi elm, necə bilirsiniz, Qur'an və sünnədən götürülən elmdir. Həqiqi elm, Qur'an və sünnədən götürülən bir elmdir. Lakin bu kəlam elmi, əziz müsəlmanlar, əziz qardaşlar, Qur'an və sünnədən götürülmür. Kəlam elmi, Qur'an və sünnədən götürülmür. Və ilk olaraq qeyd edim ki, kəlam elmini mütəkəllimlər çıxardıblar. Buna səbəb isə, yəni kəlam elminin çıxmasına səbəb öz batil əqidələrinə kömək olsun deyə çıxardıblar. Yəni kəlam elminin zuhur etməsinə, yəni zuhur etməsinə səbəb öz batil etiqadlarını ayaq üstə saxlasınlar deyə çıxardıblar. Yəni kəlam elmi ona görə çıxıb ki, yəni, o etiqad sahibləri öz əqidəsini düzətsinlər, öz əqidəsini saxlasınlar. Çünki Qur'an o sünnədən kənar olan bir elmdir. Və həmçinin qeyd edim ki, bu kəlam elmi fəlsəfə ilə əlaqəsi var. Yəni, kəlam elminin fəlsəfə ilə də əlaqəsi var. Kəlam elmi, ilmul kələm deyirlər buna, nə olan şeydir, əziz qardaşlar? Onlar nə ilə fərqlənirlər? Nədir onların əhl-i sünnə və cəmaənin haqqla fərqi? Baxın, qardaşlar, ən böyük fərq, yəni kəlam elminlə əhl-i sünnə və cəma, sələf-i salihin elminin fərqi, ən böyük fərq onlara görə, yəni kəlam elmi, kəlam əhlinə görə asıl, yəni əsil, üsul, ənəl i'tiqadə məbniyyü aləl aql, eytiqad əqilə sökənir, fərq, eytiqad sökənir, əqilə. Və bə'də dəlikə yundar ilə ədillə. Yəni, birinci ağla baxılır, yəni kəlam əhlinə görə, kəlam elmində birinci əsil, əsas qayda əqildir. İnsanın əqli. Thumma bə'də dəlik. Bundan sonra isə yundar ilə ədillə. Baxasab dəlillərə. Nə isə götür. Yəni, ilk növbədə ağıldır. Ona görə alimlər deyir ki, əhlül kələm yətəqidun thumma yəstədillun. Və kəlam əhli ilk növbədə eytiqad edir və sonra dəlil axtarır. Aydındır, kəlam əhli, fikir versəz bütün kəlam əhlinə, yəni kəlam əhli deyəndə bu ümumi məfhumdur üçün əşarilər, müxtazilər, cəhmilər, müfavidlər və s. firqələr. Yəni hansı ki, Qur'an sünnə deyil, elmləri kəlam üzərində bina olur. Və əsas əsilləri də onlar yətəqidun öz əqillərinə görə, əqillərinə əsasən eytiqad edirlər məsələni və sonra yes dedirlər, sonra dəllə axtarırlar. Aydındır. Amma əhl-i sünnə, necə sünnə əhli bilirsiniz, onlar Qur'an və sünnə təzif edirlər. Yəni, onlar Qur'an və sünnəni ilk növbədə, yəni qabaqda müqaddəm Qur'an sünnəni sayırlar. Aydındır. Amma əhl-i kələm, yəni kəlam əhli, onlar əqli təzif edirlər. Yəni, əhl-i sünnə Qur'an sünnəni təzif edir və bunu Qur'an sünnə qabağa çəkirlər. Amma kəlam əhli əqli təzim edir və əqli qabağa çəkir öndə. Aydındır? Yəni, kəlam əhli Qur'an sünnədən uzaq olan insanlardır. Hətta sizə bir misal deyim. Kəlam əhli, yəni onların yazdıqları kitablardan biri, misal üçün onların yəni, tohid barədə bir kitabı var. Yəni, bu açıq aydın, yəni sərih misaldır ki, yəni kitab, yəni onlar o cəmaat, o insanlar Qur'an sünnədən uzaqdırlar. Onların tohid barədə bir kitabı var. Adı kitab Cəvharət-i Tohid.
bu kitabın adıdır. Bu kitabın içərisində, yəni orada Əşari əqidəsindən filan bəhs edilir. Bu kitaba nəzər salsaq, yəni bunların tohid kitabıdır. Yəni kəlam əhlinin tohid kitabı. Aydındır. İçərisində nəzər salsan, orada Quran və sünnədən nəsə tapmarsan. Hamısı filankəs dedi, filankəs deyir, filankəsin sözüdür. Yəni kitabın, onların tohid kitabının, cevharəti tohid kitabında Quran və sünnədən nadir olar ki, nadir halda bir ayət tapasan, bir hədis tapasan, onu da təbil ediblər. Aydındır, kitabın içərisində Quran və sünnədə ayə yoxdur. Olsa da təbillə, öz əqilləri təbil edib atıb ayəni olan. Aydın, hamısı qil qal. O dedi, bu dedi, kəlam əhlidir. Aydındır, amma baxın əhlüsünlə kitabına, əhlüsünlə əqidə kitabına, əqidə və tohid kitablarına. Bax, misal üçün, əqidə vasitiyyə, min teymiyyəni. Hamısı Quran ayədir, Quran sünnədir kitabda. Fikir verirsə fərqi. Yəni, bizim kitabda, əhlüsünlə kitablarında əsil odur ki, çünki əhlüsünlə əsil odur ki, ilk növbədə Quran sünnədir. Aydındır. Amma onlar da əqildir. Ona görə əhlüsünnə kitabları, misal adi aqidə vasitiyyə bax. Aqidə vasitiyyə də Quran sünnə. Kənara çıxılmır. Quran olsun, ayə hədislərdir. Amma onlarda tam başqa şey, dil və qal. Ona görə əhlüsünnə, nəyə görə əhlüsünnə adlanıb? Ona görə ki, yəni, sünnəni daha təzim edir və daha üstün tuturlar əhlüsünnə olacaqlar. Əhli kəlam niyə yəni, kəlam əhli adlanıb? Ona görə ki, kəlamın həmin o qil qali daha təzim edir və daha üstün tuturlar. Və əhlüsünnə ona görə bilin ki, yu'azzimunən nas, həmişə nası, nas yəni Quran sünnəni daha təzim edirlər. Baxmayaraq ki, yəni əgər sünnə, nas əqilə müxalif olarsa, sünnəni sünnəni, Quran sünnəni nası qabaqda tuturlar əhlüsünnə olacaqlar. Amma kəlam əhli əqil, yəni insanın əqli, əqillər də müxtəlifdir. Quran və sünnədən ilə xalifə, müxalif olarsa əqil Quran sünnəyə, hansı qabağa çəkirlər? Kəlamə, əqli Quran sünnədən atırlar ikinci növbəyə. Əqil müqəddəmdir. Bax, budur fərq. Kəlam əhli oyun oynuyor. Yəni, əqidələri bina olunub, əsil əqidələrini qurubla əqilin üzərində. Əqil oldu. Mənim üçün onu qeyd edim ki, yəni sələflərin bu haqda sözləri olduğu da çoxdur. Yəni kəlam elmindən çəkindirən sözləri olduğu da çoxdur. Hətta İmam Əhməd rahimehullah buyurur ki, "Lə yufləh sahibə kələm əbədən." Kəlam elmi, yəni kəlam elmində məşğul olan onun sahibi heç vaxt nicat tapmayacaq. وَلَا يُرَى أَحَدًا نَظَرَ فِي الْكَلَامِ إِلَّ فِي قَلْبِهِ دَخَلْ Və belə bir insan tanınmır ki, deyir İmam Əhməd Rahimullah, kəlam elminə nəzər salsın və onun qəlbində o pastıq, o çirkinliyi olmasın. Aydındır. Bunu İbn Əbülbar Rahimullah Cəmiyyü Bəyan İlm və Fadliyə kitabında qeyd edir. Həmçinin İmam Şafi Rahimallah buyurur ki, yəni bu sələflərin kəlam elmindən çəkindirən, təhzir edən sözləridir. Yəni bunu qeyd edirəm ki, yəni bizdən qabaqçı olan kişilər, salihlər, sələflər, alimlər bu kəlam elmindən təhzir ediblər. Şiddətli dərəcədə bu elmlə məşğul olmaq olmaz. Bu elmin əsası, binası əqlin üzərində dayanır. Onlarda Quran sünnə yoxdur. Varsa da ikinci növbədədir. İmam Şafi Rahimallah buyurur ki, Mərtəddə əhədun bil kələm fəafləh. Kəlam elminə girişib, nicat tapan yoxdur. Yəni, ola bilməz ki, yəni İmam Şafinin sözü, Mərtəddə əhəd bil kələm fəafləh. Ola bilməz ki, insan kəlam elminə baş vursun, kəlam elminə girişsin və nicat tapsın. Ola bilməz deyil. Həmcə İmam Şafi Rahim ola buyurur ki, Hükmi fi əhlil kələm, mənə görə əhli kəlamın hökmü, fikir verin, yəni hökmü var idi. Kəlam əhlinin hökmü, yəni cəzası, aqibəti,
Və buyurur ki, İmam Şafii Rahimullah, hükmi fi ahli kelam, fi ahli kelam, ən yudribu bil cərid və ni'al və yutaf bihim fil əşair və qabail. Döyülür həmin o kəlam əhli. Çırpılır necə lazımdır. Və onunla qəbilələrlə, məkanlarla fırladılır cəzası olaraq. Yəni tanıtdırırlar ki, bax bu kəlam əhlidir. Döyülür və bu da bunun cəzasıdır. Hamısı tanıyın. Aydındır? Və yuqal هَذَا جَزَاءُ مَنْ تَرَكَ الْكِتَابَ وَالسُنَّةَ وَأَقْبَلَ عَلَى الْكَلَمِ Bu, ona görə edilir ki, o, Qur'an və sünnədən kənar durub, kəlam elminə baş vurduğu üçündür. Bax, bu, bunun cəzasıdır. İmam Şafii deyir, rahimallah. Həmçi İmam Şafii, rahimallah, buyurur ki, وَلَقَ اِطَّلَعْتُ مِنْ أَصْحَابِ الْكَلَامِ عَلَى شَيْءٍ مَا ظَنَنْتُ أَنَّ مُسْلِمًا يَقُولُ ذَلِكَ Yəni, kəlam əhlindən elə şeyə nəzər saldım ki, elə şey mənə aydın oldu ki, fikirləşdim ki, mən elə zənn edirəm ki, bunu heç bir müsəlman danışmaz, bunu heç bir müsəlman deməz. Yəni, onlarda tam başqa şeydir. Yəni, Qur'an sünnə yoxdur. Yəni, kəlam əhlindədir, elə şeylər gördüm ki, yəni, onu bir müsəlman dilinə gətirməz. Yəni, Qur'an sünnədən uzaqdır. Həmçinin, Əbu Amr ibn Abdülbar, rahimahullah, Əbu Amr ibn Abdülbar buyurur ki, Əcmə əhlülfiqh والآثار من جميع أهل الأمصار أن أهل الكلام أهل البدع وزيغ ابن عبد البر رحمه الله buyurur ki fik ahli fik alimler icma edir fik ve asar yani hadis alimleri bütün ölkələrdə bütün tərəfdə hamısı alim yani bütün alimlər icma edib ki kəlam əhli bidət və zeyğ əhlidir inhiraf əhli həmçinin Əhməd ibn İshaq el-Məlik rahimə Allah buyurur ki, əhlül əhva və bidə əndə əshəbinə hum əhlül kələm. Bizə görə, Rahim və Allah Əhməd Misaq deyir, Maliki məhzəbindən olan. Buyurur ki, bizə görə hava əhli, bidət əhli kəlam elmində məşhur olanlardır. Aydın oldu. Həmçinin Əbu Yusuf, Rahim və Allah, ənəhu qaləli biş, Əl-Mərisi rəhəm. Bişir, Mərisi haqqında buyurur ki, Əl-ilmu bil-kələm huvəl-cəhl. Kəlam elmində məşğul olmaq cahilliydi. Fikir Əbu Yusuf deyir, rahimahullah. Kəlam elmi ilə məşğul olmaq cahilliydi. Vəl-cəhlu bil-kələm huvəl-ilm. Kəlam elmindən cahil qalmaq isə elmdir. Və ilə sarar rəcul, rəsən fil-kələm qilə zindiq. Əgər bir insanı görsən ki, kəlam elminin başçısıdır, yəni kəlam elminin başında diyanıb, yəni rəhbərlərindəndir, başda gedənlərindəndir, deyilir ki, o zındıqdır, zındıq. Avrumiyyə bizdən dəqa, yəni ittiham olunur zındıqlıqla. Aydındır. Həmçinin, Əbu Yusuf dərvayət olunur ki, ənəhu qal, mən taləbəl ilmə bil kələm təzən dəqa. Buyurur ki, kim kəlam elmini tələb edərsə, artıq təzən dəq, zındıq olmuşdur. Və mən qaləbə qaribəl hədis kədər və kim qərib hədisləri tələb edərsə, yəni qərib hədislər öyrənərsə, qarib hədislər artıq yalancıdır. Həmçinin buyurur ki, İmam Əhməd Rahiməhullah müətəsimə, həmin bu imtihan vaxtı, fitnə vaxtı, Mu'təsimə deyir ki, İmam Əhməd Rahiməullah, وَلَيْسْتُ صَاحِبَ مِرْءٍ وَلَا كَلَى Mən kəlam əhli deyiləm, deyir. Mu'təsimə deyir İmam Əhməd Rahiməullah. وَإِنَّمَا أَنَا صَاحِبُ أَثَارٍ وَأَخْبَارٍ Mən əhsər xəbərlər, yəni sünnə hədis əhliyəm, deyir. Yəni İmam Əhməd Rahiməullah bildirir ki, ona mən qil və qal əhli deyiləm. Yəni mən kəlam elmindən oynamıram. Yəni mən kəlam əhli deyiləm, deyir İmam Əhməd. Mən biz sünnə əhliyəm, əhzər və əxbar. Həmçin İmam Əhməd buyurur ki, Lə tücəlisü əshəbul kələm, oturmayın onlarla. Kəlam əhlinlə oturmayın. İzə rəyitər rəcul yuhibbul kələm, fəhzərhu. Əgər bir kişi, İmam Əhməd deyir, əgər bir kişi görsən ki, kəlam elmini, kəlam əhlini sevir, ondan çəkindirin, ondan uzaq olun, ondan çəkinin.
Aydındır? Həmçinin mən Bəğavi rahimehullah Şərhü's-Sunnədə 1-ci cild 216-cı səhifəsində buyurur ki: "Vattafaqa ulema'us-sələf min əhli-sünnəti alə-nəhyi anil-cidali vəl-xusumati fi's-sifət." Sələf alimləri ittifaq edib. Vattafaqa ulema'us-sələf. Sələf alimlər ittifaq edib. Min əhli-sünnə, sünnə əhlindən alə-nəhyi anil-cidali vəl-xusumati fi's-sifət. Spor etmək, münaqişə etmək sifət barəsində. Cidal. Cidal etməyi Allah təala sifətləri haqqında nəhy edib. وعلى الزجر عن الخوض في علم الكلام وتعلمه وهمچن سلفلر عالملر اهل السنه اتفاق edib ki على الزجر عن الخوض في علم الكلام kəlam elminə daxil olmaq baş vurmağı qadağan edib və onu öyrənməyi və təallümih və onu öyrənməyi İmam Bəhavi rahimehullah və həmçinin İmam Zəhəbi buyurur ki fəvallahi لأن يعيش المسلم جاهلا لا يعرف من العلم شيئا سوى صور من القرآن يصلي بها الصلوات الخمس ويؤمن بالله واليوم الآخر خير له من هذه العلوم buyurur ki İmam Zəhəbi rahimehullah Allah'a and olsun ki deyir bir müsəlmanın Qurandan başqa olan elmlərdən cahil qalması yəni Qurandan başqa olan elmlərdən cahil qal Namazını qıl, 5 vaxt namazını və Allaha və axirətə iman gətirib belə ölməsi, yəni Qurandan başqa elmlərdən cahil olub ölməsi xeyirlidir onun üçün kəlam elmindən məşğul olmaqdansa, olmaqdan. Yəni, sən adi Quran elmini, Quranda olan elmi öyrən, başqa bu kəlam elmindən hamısından qafil qal, cahil qal, xəbərin olmasın. Namazlarını qıl, Allaha və axirətə iman et, xeyridir sənin üçün nəinki Qurandan kənara çıxıb başqa bu kəlam elmindən məşğul olmaqdan. Ona görə Quran və sünnədən, əziz müsəlmanlar, əziz qardaşlar, bunu dəqiq öyrənin, bu qaydadır. Quran və sünnədən başqa elmlə girmək batildir. Quran və sünnədən kənarda olan elm, yəni Quran və sünnədən götürülən elm deyil, Quran və sünnədən başqa elmdən, Yəni, var elmlər Quran və sünnədən çıxıb. Quran və sünnədən kənarda olan elmləri götürmək olmaz zəlalətdir. Bu, zəlalətdir və onun hamısı batildir. Bununla kifayətlənirəm və bu sadəcə yəni, qısa xatırlanmaq idi ki, yəni, sələflər əhlüsünlə və cəmaq kəlam elminə baş vurdurdular. Onlar kəlam elmindən uzaq idilər və onlar şiddətli dərəcə təhzir edirdilər və bu haqda sözlər olduqca çoxdur və lakin bir neçəsini qeyd etdim, hətta Bilinsin ki, hətta bilin ki, yəni sələflər bununla məşğul olmurdular. Hətta bununla məşğul olanları zındıq adlandırırdılar. Və necə qeyd etdim. Və inşallah gələn dərs əhəd hədislərlə əqidə götürülürmü? Bu haqda olacaq. Əhəd hədislərlə əqidə götürülürmü? Və bu haqda danışacağım inşallah. Və Allah təbarəkə və təala istəyirəm ki, işlənlər üçün faydalı etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi ecməin.